Salam, Bakı şəhəri Xətari rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. İstifadə etdiyimiz elektrik dövrələrində işlədicilər adətən iki cür birləşdirilir, ardıcıl və paralel. Bugünkü dərsimizdə biz naqillərin paralel birləşməsindən danışacağıq. Ekranda iki elektrik lampasının paralel birləşdiyi dövrə görürsünüz. Sağ tərəfdə isə həmin dövrənin sxemi təsvir olunub. Paralel birləşmənin qanun uyğunluqlarını öyrənmək üçün təcrübələr aparaq. Təcrübə 1. 6 voltluq sabit cəryan mənbəyindən, açardan, 3 amper metrindən, müqavimətləri 2 ohm və 3 ohm olan L1 və L2 rezistorlarından ibarət dövrə quraq. Rezistorları paralel qoşaq. Ampermetrlərin ikisini hər bir rezistora ardıcıl qoşaq. Digər ampermetri isə ümumi dövrəyə ardıcıl qoşaq. Açarı qapadıqdan sonra dövrədən cəryan keçəcək. Ampermetrlərin göstərişlərinə diqqət edək. Birinci hissədəki ampermetrin göstərişi 3 amper, ikinci hissədə isə 2,5 amperdir. Dövrədəki ümumi cəryan şiddətini göstərən ampermetrin göstərişi isə 5,5 amper göstərir. Göründüyü kimi, dövrədəki cəryan şiddətinin qiyməti işlədicilər arasında bölünür. Müqaməti çox olan işlədiciyə düşən şiddət az olur. Nəticə, müxtəlif qollardakı cəryan şiddəti eyni deyil. Müqamət çox olan qolda cəryanın şiddəti az olur. Birinci qanun uyğunluq. Dövrənin budaqlanmayan hissəsindəki cəryan şiddəti paralel birləşdirilmiş ayrı-ayrı naqillərdəki cəryan şiddətinin cəminə bərabərdir. I bərabərdir, I1 üstəgəl I2. Təcrübə 2. İndi isə birinci təcrübədə istifadə etdiyimiz dövrənin müxtəlif hissələrinə növbə ilə sıxaclarına naqil bağlanmış voltmetr birləşdirək və müqayisə aparaq. L1 rezistorundakı gərginlik 6 volt, L2 rezistorundakı gərginlik 6 volt, dövrənin budaqlanmayan hissəsində gərginlik 6 voltdur. Nəticə Qanun uyğunluq 2. Paralel birləşdirilmiş naqillərin uclarındakı gərginlik eynidir. U1 bərabərdir U2 bərabərdir U. İndi isə paralel birləşmədə ümumi müqamətin hansı qanun uyğunluğa tabi olduğunu araşdıraq. Ohm qanununa görə I bərabərdir U bölünsün R. I1 bərabərdir U1 bölünsün R1. I2 bərabərdir U2 bölünsün R2. İkinci qanun uyğunluğa əsasən U bərabərdir U1 bərabərdir U2. Bu ifadələrdə nəzərə alsaq, I1 bərabərdir U bölünsün R1, I2 bərabərdir U bölünsün R2. I bərabərdir I1 üstəgəl I2 olduğundan bu ifadələri toplasaq, U bölünsün R bərabərdir U bölünsün R1 üstəgəl U bölünsün R2. Gərginliklər bərabər olduğundan U-ları ixtisar edirik. Nəticədə 1 bölünsün R bərabərdir 1 bölünsün R1 üstəgəl 1 bölünsün R2 alınır. Buradan isə 3-cü qanun uyğunluğu nəticə olaraq almış oluruq. Qanun uyğunluq 3. Paralel birləşdirilmiş naqillərin ümumi müqamətinin tərs qiyməti ayrı-ayrı naqillərin müqamətlərinin tərs qiymətlərinin cəminə bərabərdir. 1 bölünsün R paralel bərabərdir 1 bölünsün R1 üstəgəl 1 bölünsün R2. Beləliklə, paralel birləşmənin aşağıdakı qanun uyğunluqları var. Birinci qanun uyğunluq. Dövrənin budaqlanmayan hissəsindəki cəryan şiddəti paralel birləşdirilmiş ayrı-ayrı naqillərdəki cəryan şiddətinin cəminə bərabərdir. I bərabərdir I1 üstəgəl I2. İkinci qanun uyğunluq. Paralel birləşdirilmiş naqillərin uclarındakı gərginlik eynidir. U1 bərabərdir U2 bərabərdir U1. Üçüncü qanun uyğunluq. Paralel birləşdirilmiş naqillərin ümumi müqamətinin tərs qiyməti ayrı-ayrı naqillərin müqamətlərinin tərs qiymətlərinin cəminə bərabərdir. 1 bölünsün R paralel bərabərdir, 1 bölünsün R1 üstəgəl 1 bölünsün R2. Praktikada, məişətdə elektrik işlədicilərinin ardıcıl birləşməsinə nisbətən paralel birləşməsinə daha çox rast gəlinir. Səbəb, işlədicilərdən biri işləmədikdə digərinin ondan asılı olmadan rahatlıqla işləməsidir. Mənzildə çox vaxt elektrik cihazlarını, məsələn, qızdırıcı, toz soğuran, çılçıraq və s. eyni cəryan dövrəsinə qoşmaq və onların hər birini ayrılıqda işə salıb söndürmək zərurəti yaranır. Lakin cihazlardan biri söndürdükdə digər cihazlar sönmür və işlərini davam etdirir. Çünki bu işlədicilər bir-birinə paralel qoşulur. Naqillərin ardıcıl birləşməsi dərsində qeyd etdik ki,
Yeni ildə bəzədiyiniz şam ağacının işıq çələngində hər biri kiçik gərginliyə hesablanmış lampalar bir-birinə ardıcıl birləşdirilir. Lampanın biri xarab olduqda heç biri işləmir. Ona görə də müasir elektrik çərəklərində lampalar bir-birinə ardıcıl yox, məhz paralel qoşulur. Lampanın hər hansı biri sıradan çıxdıqda digərinə cəyən getdiyindən onlar öz işini davam etdirə bilir. Dərsimiz sona çatdı. Sağ olun.